Bir daha şəkil ətir fəsir var, becəşdirmişsiniz? Birisi polnu içir, keyfli qanun doğru spirtlə, gəlir müğanniyə deyir ki, məsəl üçün, Nələddin müəllimə deyir ki, mənəküm bir daha penaşkin mağınızı çal. Nəsə, Nələddin müəllim deyir ki, qardaş, elə mağını yoxdur axı. Bizdə də var, yəqin ayrı da var. Deyir ki, axı, qardaş, elə mağını yoxdur, onunla bahar kimi hazır cavab bir dənə. Məsəl üçün, adam gəlir, deyir ki, qardaş, o ətinə nə olsun, kartoşkanla. Sağ ağzını körü çıxı ki, indi də sizə ətinə nə olsun, kartoşkanla, nəsə, eləyin ki, iki dəqiq oynayın, çıxınca ilham yaçarsın. Kiralan, sağ olun, Allah canına, sağ olasın, qaladır məlum. Bizim, hər biriniz bayaq şahçı, kiralan nədir, bax, deyək. Çal dəhətə!